gördün sen Allah. Evet. Ne inirsen gözden göze gelirim. Maraklı kızdı. Tez gayet. Zaur. Yatmışsın? Ne güzel. İndi de gel seher sübut elə ki, mənə heç nə eləməmsin. Sən boşuna oynayırsan. Mənə də ufak deyərlər. Ufak, benim hiçbir şey yadıma düşmür. Heç nə bilmirəm ben. Mənə marağı deyil Zav. Oğlan olub keçən keçir. İndi her yolu tapmaq lazımdır. Zibilə qalsın, ne işte düşdüm ben. Hamısı o zibil dərmana göre oldu ya. Bilseydim atmazdım. Bilmirəm Zav. Bir şey fikirləş, mənə də bu vəziyyətdən çıxart. Bu söhbətdə bilirsiniz ki, tək sən yoxsan, mən də varım. Orta qalmamalıyam mən. Yoxsa 50 ayaqlı gedəcəyik. Afak, mənə qulaq az. Mən nişanlandıram, başa düşürsən. Yenə də deyirəm, mən bilmirəm nə olur. Heç bir şey haqqında məlumatım yoxdur, xəbərim olmuyor. İçkili olmuşam, dərman atmışam, bilmirəm. Sən istəməsən elə şey eləməzdim heç sənə. Yəni deyirsən ki, nə eləmişəm, mən eləmişəm, hə? Yox, elə demirəm, Afak. Ama hiç olmasa mənə biraz vaxt ver, götür qoy eləyim, ne olar ki? Götür qoy zat vaxtı yoxdur. Mənim gözləməyə vaxtım yoxdur, bildin? Mənə pul lazımdır. Yaxşı. Nə qədər istəyirsən? Bax da, gör nə qədər verə bilirsən. Bu nədir? Götür bunu dilənçiyə verərsin. Nə edirəm o pulu? Afak, demirsən axı nə qədər istəyirsən. Sözümü de, bilək ki nə qədər istəyirsən. 1000 manat. Nə? 1000 manat? Hə, 1000 manat.